Dostlar salam. Bugün sizlərə Türkiyədə qiyabi təhsillə bağlı ətraflı məlumat verməyə çalışacağam. Türkiyədə qiyabi təhsil Türkiyənin 3 dövlət universitetində, Atatürk Universiteti, Anadolu Universiteti və İstanbul Universitetində keçirilir. Atatürk Universiteti Türkiyənin Erzurum şəhərində yerləşən bir dövlət universitetidir. Anadolu Universiteti Türkiyənin Eskişehir şəhərində yerləşən bir dövlət universitetidir. İstanbul Universiteti də Türkiyənin İstanbul şəhərində yerləşən dövlət universitetidir. Hər 3 universitet Türkiyənin köklü universitetlərindəndir. Bir neçə suallar ünvanlayırsınız və o ünvanlanmış suallar ətrafında sizləri məlumatlandırmaq istəyirəm. Bu universitetlərdə hansı ixtisaslar var? Mən hansı ixtisasların olmaması ilə bağlı sizə məlumat verim. Digər ixtisasları zaten öyrənmək istədikdə müraciət etdiyiniz zaman bizlər sizlərə bildiririk. Ümumiyyətlə müəllimlik, tibb, diş həkimliyi, hüquq və mühəndislik kimi ixtisaslar qiyabi şəkildə Türkiyədə tədris edilmir. Digər ixtisaslar isə Türkiyədə qiyabi şəkildə tədris edilir. Psixologiya ixtisası da Türkiyədə qiyabi tədris edilmir, hal-hazırda qiyabi tədris edilmir. Lakin 2024-cü ilin təxminən 6-7-ci ayında Türkiyə dövləti tərəfindən belə bir qərar qəbul edildi ki, çocuk gelişimi, sosiologiya, türk dil ədəbiyyatı, tarix kimi ixtisaslar yaşı 35-dən yuxarı olan şəxslər sadəcə bu ixtisasları seçə bilərlər. Daha sonra imtahanlarla bağlı sizi məlumatlandırım. İmtahanlar əsasən bir ildə 4 dəfə keçirilir. 2 imtahan vize imtahanıdır, yəni aralıq imtahanıdır. Digər 2 imtahan isə final imtahanıdır, yəni semestr imtahanıdır. Semestr imtahanları çox önəmlidir. Yəni semestr imtahanlarında iştirak etməyən və yaxud iştirak edib kəsrə qalan və ya başarısız olan, uğursuz olan tələbələr kəsrə qalmış hesab edilir. Vize imtahanında isə iştirak etməyən və yaxud iştirak edib aşağı nəticə toplayan tələbələr kəsrə qalmış hesab edilmir. Vize imtahanı, yəni aralıq imtahanı əhəmiyyətli imtahandır, lakin həlledici imtahan deyil. Öncəliklə onu qeyd edim ki, vize imtahanı nədir? Vize imtahanı ümumi imtahanın 30%-ni təşkil edəcək bir imtahan şəklidir. Məsələn, sizlər vize imtahanına girmədikdə, birbaşa final imtahanına girdikdə aldığınız 100 bal olaraq hesablanmır. Aldığınız 100 bal 70 bal olaraq hesablanır. Çünki final imtahanı ümumi imtahanın 70%-ni, vize, yəni aralıq imtahanı isə ümumi imtahanın 30%-nə təsir edir. Yəni sizlər vize imtahanına girməsəz, ümumi imtahanınızın 30%-i hesablanmayacaq. Öncəliklə imtahanlar həftənin şənbə və bazar günləri keçirilir. Yəni deyək ki, siz bir semestrdə 7 dərs alırsınız və 7 dərsə hazırlaşırsınız. Final imtahanı zamanı hansı gün, hansı həftə keçiriləcəksə, həmən həftənin şənbə və bazar günü 7 dərsin imtahanını verəcəksiniz. İmtahanlar hər bir dərs 20 sualdan ibarət 30 dəqiqə verilir və test şəklində imtahanlar keçirilir. İmtahan zamanı Türkiyədə olmalıyam deyə soruşursunuz. Türkiyənin Anadolu və İstanbul Universitetində təhsil alan tələbələr imtahanlarını Türkiyə ərazisində, Atatürk Universitetində təhsil alan tələbələr isə həm Türkiyə, həm də Azərbaycan ərazisində imtahanlarını verə bilirlər. Ümumiyyətlə bizim tövsiyəmiz imtahanlarda Türkiyəyə gedə bilmə şansları varsa tələbələrin tövsiyə edirik ki, imtahanlarını Türkiyədə versinlər. Yəni hər 3 universiteti seçsələr belə Atatürk, İstanbul və yaxud Anadolu fərq etmədən imtahanlarını Türkiyədə verə bilmələrini tövsiyə edirik. Bəs niyə Atatürk Universitetinin imtahanları həm Azərbaycanda, həm Türkiyədə keçirilir, lakin digər universitetlərin imtahanı isə Azərbaycanda keçirilmir? Bu qaydada izah edə bilərəm ki, Atatürk Universitetinin Azərbaycanlı tələbə sayı çox olduğuna görə imtahanlarını Azərbaycanda da keçirə bilirlər. Həmçinin Anadolu Universitetinin də Azərbaycan proqramları olduğuna görə Azərbaycan proqramlarında təhsil alan tələbələr distant formada Azərbaycanda imtahanlarını verə bilirlər. Lakin Anadolu Universitetinin Azərbaycan proqramlarında təhsil alan tələbələrin illik ödənişləri Türkiyə proqramlarında təhsil alan tələbələrin illik ödənişlərindən fərqlidir. Bir sonraki sual universitetlərin illik təhsil haqqları ilə bağlıdır. Universitetlərin illik təhsil haqqı standart deyil, yəni hər il universitetin təhsil haqqı eyni olacaq deyə bir şey yoxdur. Məsələn, biz hal-hazırda indi qeyd edəcəyim illik təhsil haqqını bir öncəki ili nəzərə alaraq bildirəcəm. Yəni hər il Türkiyədə inflyasiyaya nəzərə alaraq illik təhsil haqqında bir dəyişmə ola bilər. Lakin bir öncəki ilin illik təhsil haqqını dollara indeksləsək, dollar üzərindən qeyd edə bilərik ki, bir öncəki il Anadolu Universitetində $200,
Atatürk Universitetində təxminən $500, İstanbul Universitetində isə illik təhsil haqqı təxminən $800 civarında idi. Lakin bir sonraki il bu illik təhsil haqqları, yəni hal-hazırki il dəyişə bilərmi? Əlbəttə ki, dəyişə bilər. Bu illik təhsil haqqlarını dəyişdirmək universitetlərin öz əllərindədir. Hansı məbləğ qeyd etsələr, həmən məbləğ 2 hissəyə bölünərək ödəniləcək. Yarısı universitetə başlanılan zaman, yəni 1-ci semestrin əvvəlində, digər yarısı isə 2-ci semestrin əvvəlində ödənilir. Yəni 2 hissəyə bölərək universitetin ödəməsini ödəyə bilirsiniz. Və universitetin ödəməsi universitetin təyin etdiyi vaxt içərisində ödənilir. Yəni biz istədiyimiz zaman universitet ödəməsini edə bilmirik. Universitet hansı tarixdə qeyd edibsə, həmən tarixlər içərisində universitetin ödəməsini edə bilirik. Daha sonra dərsləri necə öyrənirik? Dərslər öğrenci bilgi sistemi deyilən bir sistem üzərindən öyrənilir. Dərslər oraya video və yaxud PDF şəklində yerləşdirilir və tələbə istədiyi zaman hər hansısa bir vaxt, xüsusi bir vaxta gərək qalmadan hər hansısa bir vaxt daxil olaraq dərslərini həm PDF formatında, həm də video şəklində öyrənə bilər. Əlavə olaraq həmən dərsləri öz kompüterinə və yaxud telefonuna yükləyərək dərslərini sistemə girmədən də oxuyub öyrənə bilər. Sonuncu sualımız diplomların tanınması ilə bağlıdır. Diplomların tanınması Azərbaycan Respublikası Nazirlər Kabinetinin 34 saylı qərarına əsaslanır. Həmən qərar 2023-cü ildə qəbul edilmişdir. Və o qərarı oxuduqda diplomların hansı halda tanınıb, hansı halda tanınmadığını özünüz də öyrənə bilərsiniz. Bəziləriniz, xeyr, mən oxumaq istəmirəm, siz mənə deyin diplom tanınırmı, tanınmırmı deyə. Bizlər diplomların tanınmasında səlahiyyətli bir qurum deyilik. Bununla bağlı səlahiyyətli qurum Təhsildə Keyfiyyət Təminatı Agentliyidir. Həmən qurum ilə əlaqə saxlayıb diplomların hansı halda tanınıb, hansı halda tanınmadığını öyrənə bilərsiniz, əgər həmən qanunu oxumaq istəmirsinizsə. Əlavə olaraq, diplom həmən qurumla əlaqə saxlasanız və yaxud başqa bir şəxslə əlaqə saxlasanız və həmən şəxs və yaxud dövlət qurumu sizə bildirsə ki, xeyr, diplom tanınmır, sadəcə tanınmır demək bu doğru deyil. Öncəliklə bunu qeyd edim. Çünki diplomun tanınması və yaxud tanınmaması qanuna əsaslanmalıdır. Hansı hallarda tanınıb, hansı hallarda tanınmaması zaten qanunda öz əksini tapmışdır. Əgər o qanunun tələblərinə tələbə əməl edəcəksə, təbii ki, diplom tanınacaq. Əgər o qanunun tələblərinə tələbə əməl etməyəcəksə, təbii ki, əyani təhsildə alsa tanınmayacaq. Bugünlük bu qədər. Sağlıqla qalın.